Salam hörmətli izləyicilər, hörmətli qardaşlar. Xoş gördük hər birinizi əziz qardaşlar. Bu gün mart ayının 8-i 2025-ci il. Buyurun baxın, bax belə mal sahibinin dediyinə görə ikinci qarna dişi balalı bir nə satılır. Südü səhər axşam 8-9 litr, qiyməti 2300 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Real alıcılar bu üçün əlaqə saxlasın. Ünvan Cəlilabad rayonu. Kim almaq istəyirsə getsin yerində saxsın, yoxlasın, alsın. Kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Zəhmət olmasa. Buyurun baxın əziz qardaşlar. İkinci qarına doğub, dişi balalıdır. Südü səhər axşam 8-9 litr. Qiyməti 2300 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Buyurun baxın, almaq istəyənlər əlaqə saxlaya bilər. Kim istəyirsə getsin yerində saxsın, yoxlasın, alsın.